Növbəti ay üçündə işsiz şəxslərə 190 manat müavinət veriləcəyini bilirik. Elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı da işsiz vətəndaşlara 190 manat bir dəfəlik yardımın ikinci ayının verilməsindən danışıb. Vətəndaşların ikinci ayın ödənişini almaq üçün banklara getmələrinə ehtiyac olmadığını bildirib. Fazil Talıblı vətəndaşların hər biri ilə əlaqə saxlanılacağını, hansı banka yaxınlaşmalı olacaqları və bank kartının əldə edilməsi ilə bağlı məlumat veriləcəyini qeyd edib. Hər bir vətəndaşın adına banka hesabı açılacağını və 190 manat alacaq işsiz vətəndaşlarla bağlı artıq bank kartlarının sifariş verildiyini vurğulayıb. Xatırladaq ki, əvvəldə 200 min insana 190 manat verilməsi nəzərdə tutulurdusa, bu ay və növbəti ay daha 400 min nəfərə maddi yardım ediləcək. Vətəndaş 190 manat müavinət alıbsa, sistemdə məlumatların mövcud olduğundan ikinci dəfə qeydiyyatdan keçməyinə ehtiyac qalmayacaq və növbəti ay bu sistem özü yeniləcək. 190 manat alındıqdan 30 gün sonra yenidən 190 manat veriləcək. Lakin bu proses bu dəfə fərqli şəkildə olacaq. Belə ki, 190 manat poçtdan yox, bank vasitəsilə veriləcək. 190 manat verilən şəxslər üçün bank hesabları açılacaq və may ayı üçün nəzərdə tutulmuş olan müavinətlər həmin bank hesablarına ödəniləcək. Vətəndaşlar bu kartları necə əldə edəcəkləri ilə bağlı məlumatı isə qeydiyyatdan keçdikləri zaman istifadə etdikləri nömrələrə gələn SMS vasitəsilə öyrənəcək. Sonda isə qeyd edək ki, kartlardan həm onlayn, həm də nağd şəkildə istifadə etmək mümkün olacaq.